TikTok-un UV indeks hashtag-i ilə viral olan kim daha çox qaralar trendi ciddi təhlükə yaradır. Dəri mütəxəssisləri kim daha çox qaralar trendinin sağlamlığa ciddi zərər olmağı ilə bağlı xəbərdarlıq edir. Həkimlər bu kütləvi günəş vannası tendensiyasının gənclər arasında dəri xərçənginin artması riskindən narahatdır. Günəşin çıxmağı, bəzi xəstəliklərin qarşısını almağı, D vitamini ilə qidalandırmağı, hədsiz UV şüalarında qalmağın ciddi zərərləri də mövcuddur. Mütəxəssislər günorta saatlarında, xüsusilə saat 2-dən 4-ə qədər açıq günəş altında 30 dəqiqədən çox qalmağı, yay aylarında SPF 30 kremlərindən istifadə etməyi məsləhət görmür.